Şəbnəm xanım, lütfən əyləşirsiniz bura. Şəbnəm xanım bu verişdə böyük günah işlədir. Fonoqramla oxuyur. Belə bir səslə fonoqramla oxuyur. Hər ikidə mənim günahdır. Gəlin canlı ifa edək. Televiziyanın usulları belədir. Nə dərsən? Kıbrıla koza. Mənim səsimə şübhəm var. La yurnada sola. Yox, deməyin, istəyirəm ki, siz canlı oxuyasınız ki, belə səsləyə anda canlı oxuyasınız. Bellaria fresca parigiana festa che bella cosa na giornata öze səhər tezən qoy zülü qalxmana tu sol ma tu sol dalşı qalq ya sol mən bu mahnını bilmirəm amma mən bunu bilirəm bir yerdə Bir yerdə. Ya Yusuf, mən səsimizi yoxluyursan. Yox, yox, mən əstağfurullah, mənim heç iddiam yoxdur. Şəbnəm xanım. Sıra oxuyar. Yox, bizə. Maşallah. Yox, yox, bizə səsi Rəşid bəy YouTube bəyənir. Şəbnəm xanım, kameralar burdadır lütfən. Hə, məsəl üçün gözəlim yar, gözəlim. Bu mikrofon yoxdur. Bu mikrofon. Bir sözüm var gözəlim. Təşəkkür edirəm. Bir dəqiqə, xahiş edirəm. O fonoqramı bir-birinə canlayıb oxuyan xalq artistləri var. Onları çağırın, imtahana çəkin. Bizim səsimiz təyin olunur. Reklamlara bağlanırıq.